Qarı nənə və pişiyin nağılı. Biri var idi, biri yox idi. Bir qarı nənə və onun da bir inəyi var imiş. Bir gün bu qarı nənə inəyini suvarmağa aparır. Amma inəyin ayağı buzun üstündən sürüşüb yıxılır və qıçı sınır. Onda qarı nənə buza belə deyir. A buz, sən nə güclüsən? Buz cavabında belə deyir. Əgər mən güclü olsaydım, gün məni əritməzdi. Qarı nənə günə belə deyir. A gün, sən nə güclüsən? Gün isə qarı nənəyə belə cavab verir. Əgər mən güclü olsaydım, bulud qabağımı kəsməzdi. Qarı nənə bu dəfə də üzünü tutub buluda deyir. A bulud, sən nə güclüsən? Bulud isə belə cavab verir. Mən güclü olsaydım, yağış məndən yağmazdı. Qarı nənə əsəbləşib yağışa belə deyir. Ay yağış, sən nə güclüsən? Yağış isə belə cavab verir. Əgər mən güclü olsaydım, ot məndən bitməzdi. Qarı nənə üzünə ota tutub deyir. A ot, sən nə güclüsən? Ot isə cavabında Mən güclü olsaydım, qoyun məni yeməzdi. Deyir. Qarı nənə bu dəfə də qoyundan soruşur. Qoyun isə qarı nənəyə belə cavab verir. Mən güclü olsaydım, qurd məni yeməzdi. Qarı nənə qurddan soruşur. A qurd, sən nə güclüsən? Qurd isə belə deyir. Mən güclü olsaydım, İt məni boğmazdı. Qarı nənə bu dəfə də itdən soruşur. A it, sən nə güclüsən? İt belə deyir. Mən güclü olsaydım, çoban məni döyməzdi. Qarı nənə çobana üzünü tutub deyir. A çoban, sən nə güclüsən? Çoban isə belə cavab verir. Mən güclü olsaydım, xanım məni söyməzdi. Qarı nənə xanıma da belə deyir. A xanım, sən nə güclüsən? Xanım isə cavab verir. Əgər mən güclü olsaydım, sıçan torbalarımı kəsməzdi. Qarı nənə sıçana üz tutub deyir. A sıçan, sən nə güclüsən? Sıçan isə cavabında belə deyir. Əgər mən güclü olsaydım, pişik məni yeməzdi. Qarı nənə sonda pişiyə üz tutur. A pişik, sən nə güclüsən? Pişik iki əlini qabağa, iki ayağını arxaya qoyub, gərdənini çəkib, quyruğunu qalxızıb, gözlərini bərəldib, dilini çıxarıb, qarıya deyir. Miyav, miyav, güclüyəm ha, güclüyəm, dəmir daraq dişliyəm, yük üstü yaylağımdır, yük altı qışlağımdır, kürsü üstə duraram, bığlarımı buraram.